sürüşmə davam edir və son rəyi Yaponiyalı mütəxəssislər verəcək. 16 il 2001-ci ildəndir. Hə, 2001-ci ildənim. Kimin evidir? Özümün evidir. Sürüşmə zonasında aktivlik başladığı gündən həmin ərazidə yaşayan 11 ailə yaxınlarının evlərinə köçürülüb. Ancaq mənzil sahiblərinə mütəmadi olaraq öz evlərinə baş çəkmə icazəsi verilib. Fərid Axundov bildirir ki, 24 ildir bu ünvanda yaşamasına baxmayaraq bu ərazidə kanalizasiya sistemi olmayıb. Elə bu səbəbdən də qurum suları qazılan şambolara axıdılıb. Sakinləri köçürüblər, yəni köçürüblər. Siz çıxmamısınız? Çıxmışıq, sadəcə evimizi boş qoymamaq dərdindən gəlirik evimizə dəyirik. Kanalizasiya sistemi yoxdur burada. Burada 2013-cü ildə sürüşmə var idi, bundan da çox idi. Həmən vaxtı burada quyular qazıldı, 7 ədəd quyu. O quyular 2 ildir ki, heç bir işləmirdi. Həm özünün, həm də qonşularının mənzillərinin, sənədlərinin qaydasında olduğunu iddia edən Fərid, əvvəlcə söz gedən sənədləri jurnalistlərə təqdim edəcəyini bildirsə də, sonradan bu fikrindən daşındı. Xeyr, bütün evin küpçası, torpağın küpçası, məndə də var, qonşularda da var. Əlbəttə ki. Artıq sürüşmə zonasının miqyası daha da genişlənib. Dünən axşam saatlarında sürüşmə ərazisinin qarşı tərəfində olan fərdi evlərdən birinin hasarı uçub. Hazırda həmin tikiliyə bitişik olan yarım tikilidə uçmaq təhlükəsi ilə üz-üzədir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin baş mütəxəssisi Əziz Qaralov bildirdi ki, həyət evlərində çatlar üzərində quraşdırılmış mayaklar stabil vəziyyətdədir. Hələlik fərqsiz olunmur. Sürüşmə prosesidir. Burada yəni bunun gərginlik tam çıxmalıdır, azad olmalıdır ki, relyefdə stabilliyə əmələ gəlsin. Yəni o gördüyünüz torpaq qatları aslı vəziyyətdədir, özünüz də görürsünüz orada. Onlar hamısı uçub relyef öz vəziyyətini almalıdır ki, sonra sürüşmə kütləsinin üzərində hər hansı bir geoloji tədqiqat işləri aparılsın. Hər saat, hər saniyə hadisə ola bilər. Yaponiyalı mütəxəssislərlə birlikdə sürüşmə zonasına baş çəkən Nazirlər Kabinetinin Fövqəladə Hallar Komissiyasının sədr müavini Şahin Salahov bildirdi ki, hazırda əraziyə vizual baxış keçirilir. Yapon mütəxəssislər tərəfindən ərazinin geologiyası öyrənildikdən sonra geoloji tədqiqatlara başlanılacaq. O ki qaldı sürüşmə ərazisində olan yaşayış evlərinin sökülməsinə. Naqibəti barədə ancaq bu tədqiqatlar başa çatandan sonra araşdırılacaq. Fövqəladə Hallar Nazirliyi, Ekologiya Nazirliyi, Milli Seismologiya Mərkəzi, bunlar hamısı mütəxəssisləri və Yaponiyadan da dəvət elədiyimiz mütəxəssislər bir yerdə müzakirələr aparıb təklif edəcək. Evlər qalmalıdır, getməlidir, hansı tədbirlər görməlidir. Bu barədə deyiləcək. Hazırda sürüşmə zonasının yuxarı hissəsində yerləşən yaşayış evlərini əhatə edən qurum sularının səviyyəsinin endirilməsi üçün 6 ədəd drenaj quyusundan istifadə edilir. Bundan başqa ərazidə qazma qurğularının vasitəsilə 3 ədəd yeni drenaj quyusu qazılır. Dünəndən etibarən sürüşmə zonasında işləyən Yaponiyalı mütəxəssislər proses bitməmiş. Onlar tərəfindən hər hansı bir açıqlamanın verilməsinin mümkünsüz olduğunu dedilər. Rəşad Vəkiloğlu, Real Muğanoğlu, Space.